Benim hayallerim vardı, benim öz dünyam vardı, benim sevdiğim vardı. Benim sevgilim vardı ama şehit oldum, yerim güzeldi, tek ağlama. Axırıncı dəfə nə zaman danışdınız? Yəni nələr dedinizsə bununla bağlı istəyirdik. Axırıncı dəfə ayın 10-da danışmışam. Səhər saat 11-də danışmışam. Biraz mənim danışdım, amma nə tərsən, nə edirsən, səhhətin nə tərdi dedim. Balam yaxşıyam, sağ ol atam. Mən yaxşılaşmışam, siz Allah təyməsin, sən de görək, işin gücün nətərdə. Allah sən işində bərqərar olsun, dedim, məndən arxayın olmama. Mən yaxşıyam, məndən arxayın ol, mən paladam, mənə heç nə olmayacaq. Sən özündən bax, sən bizim həm anamız, sən həm atamız. Söyə yaxşı bax. Dedim, anam, çox sağ ol, atam, mənə düzündü, işində nə var, nə yox. Dedim, ama yaxşıyam, dedim, uşaqlar nətərdə, dedi, yaxşı uşaqları da iki gündür göndərmişəm rayona. Ben de sözüm gidiyor, özüm de gidirim, işe gelirim. Adam da uşaqları göndermişsem palım paltar. Dedi ki, ey mama, şimdi arvat var, pal paltar yoğur maşın, atıran maşına yoğur. Bak böyle, diyen gülen zarafat inice gülür eyle. Ama sen özün yani ben anlatmışsan, yakışsan, dedim ben yakışım. Kardeşim ne terdi dedim, yakış. Bacım ne, göpçü bacım ne terdi, o kızıma göpçü bacım der. Göpçü bacım nətərdi, dedim, mənim olam, o da yaxşıdır, hop yaxşıdır. Ver biraz onunla danışam. Verdim haradasa bir yarım saatli bacısına, bəlkə yalan olmasın, bir yarım saatli bacısına danışdı. Və salam, aynı onu. Döyüşlərlə bağlar asılmışsın? Yox, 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 ömründə demirdi. Ömründə, açıqsa döyüşün içində olsa deyirdi, yaxşı, heç nə yoxdur. Döyüşdən heç nə demir, ömründə. Deyirdi, sən onu soruşma mənə, sən nə inirsən? Biləsən, Ay xanım, biliriz ki, bax, dünyasını dəyişən şəhidlərimiz Allah rəhmət eləsin. Hamısına. Çox şəhidimiz var. Amma yəni Polad bəy haqqında hamı çox gözəl sözlər deyir. Onun xeyirxahlığından danışır, əsgərlərə köməkdən danışır. Bu barədə bildiklər biz nələrsə varsa xahiş edirəm, görüşərdik. Bax, xalqımız da bilərdi. Bu oğlan evə gələndə də gördüm getdi. 60 dənə diş pastası aldı, şotkasını aldı. Deyirəm, onlar nə edirsən? Deyirdi ki, aparıram, verəcəm, uşaqlarıma verəcəm. Saldıqları uşaqlarım da. Mən şəhid oldum, yerim gözəldi, tək yağlama canım. Bir də görürdün, gəlirdi, gedirdi artellərdə filan qədər varaqnik deyirlərdi, ağ, ondan tiktirirdi. Deyirdim, atam, o nə inirsən, deyirdi, verəcəm uşaqlara. El uşaqlar var ki, təmbəldirlər, yubu tüləyib, taxmalar, qoy, ayaq. O çiğirlərini atsınlar, bana deysinlər, verirəm uşaqlar, ay mama. Bax, belə, əsgər yola salırdısa oradan, bıraxılan əsgər. Baxırdı o uşaq, onsuz da hamımız bilir ki, əsgəriyə gedən uşaqları, hamısı kəxsi bu uşaqdır. Varın uşağın əsgəriyədə nə işi var? Onların hamısını çağırırdı, əynin paltarı baxırdı, təmizdir, təmizdir, paltar verirdi. Cibinə də çağırdıb, cibinə yol kirasını qoyurdu ki, gedin. Bax, xeyrxahlıqda bu, kasıba, küsuba, gedənə, gələnə, qazandıyı, hamısı kasıbın şeydə. Onda bunda xeyrxahlıqda. Mənim özdə... Allah rəhmət eləsin. Çox... Aprel döyüşləri vaxtı desəm ev bağışladılar onu, amma görür şəraitini, generallar var, hər şey var. Onu mənə... Amma bayaq da çox gözəl bir söz edilər, bağışın sözü kəsəm. Dedi, bu adamın heç bir dənə... Qurun olan bir maşını da yoxdur. Yoxdur, yoxdur, bəli. Yoxdur, yoxdur. Bu, yəni necə oldu, belə bir qərara gəldi ki, öz mənzilini, şəhid ailəsini qədər? Öz dilindən eşitməmişəm, o elədiyi hərəkətlər demirdi mənə. O elədiklər, xeyrxalqlar səhkimsindən, o kimisi oqlanlarımızdan eşidir. Ona ev veriblər, o da götürüb verib şəhid ailəsinə. Onun səhkimi, balalarımızın, oqlanlarımızın dilindən eşitmişəm ki, kimdən soruşmuşamsə, hamı deyib ki, ana halan olsun, sənə sənə ilə evlat böyütmüsün. O ki, ona verilən evi, şəhid ailələrini verib, biz ona sözümüz yoxdur. Bax, bu belə. Özün evindən görürsünüzsən. Budur. İki qardaşdırlar, üç otaq evdir. Zavoddan alınan evdir o vaxt. Və salam, bu iki qardaş, bu üç otaqımız.
Yani bu adam, atası da bir adam olub onu. Zavodda iş görmüşəm, zavodda 3 simen işləmişəm, alminim zavodda, fəhli işləmişəm. Pastayanı gel gəlib deyirdim ki, ana qurban, bax, həmişə anozun, atozun əziyyətinə qiymət verir. Atozun, anoza ləyir, evlatdan olur. Ay, mən sigaret çəkdim, ay, mən başqa işlərlə məşğul oldum, belə hərəkətlər eləməyin. Həmişə atozsanız olsun, atasının, ailəmizin, Sumqayıtın 50-li kitabında ailə tərcümə halımız var. Vaxtı 50-liyin keçirində gəlib yazıblar. Ya, zavodda da fəhli işləmişəm. 8 saat ərzində 10 ton metal gəzdirmişəm, bax belə qucağımda, zavodda. Atası ziyalı olub, zavodda işləyib. Amma atası da pul yığan, toşun atı, polat kimi oğlan olub. Pul yığan, mən dövlət düzəl olmayıb. Mən ona həmişə arvat xeyladı da biraz danışdım. Dəkə, belə eləmə, bizim uşaqlarımız var. Deyirdi mənim uşaqlar, yaxşı oğul neynir atamalı, pis oğul neynir atamalı. Özləri uşaqlarım qazanacaqlar gələcək. Bax, necə oldu hərbiçi olmaq qərarı? Hərbiçi olmaq. Hüquqa hazırlaşırdı, 34 nömrəli məktəbdə oxuyurdu, amma əlacı oxuyub. Birdən 14 olmayıb. Hüquqa hazırlaşırdı. 90-cı ildə məktəb qutarmaya az qalmışdı. Gəldi ki, atlı sumkanı dedi, amma bilirsən nə var? Mən hüquqası da getməyəcəm. Mənim öz arzum idi, xoşum gəlirdi. Getməyəcəm mən hüquqa. Dedim, niyə mənim balam? Dedim, mən hərbiyə geçin, dedim mən, nə hərbi görmüşsən, hər yer müharibət, dedi olsun. Onlar verirlər torpaqları, mən alacaq, gedicim. Dedim, niyə? Dedi ki, ha, bir məllim var idi, 30 il, 31 il bundan qabaq, indi nə bilim, ölüb qalır. Dedi, ha, bir məllim, tarix məllim idi. Deyir ki, indi mən kişi o adama deyərəm ki, hərbi məktəbə geçsin. Amma mən o sözü heç vaxt götürməyəcəm. Necə yana kişi adama deyərəm, mən gedib hərbidə işləyəcəm, hərbidə oxuyacaq. Apardı, verdi sənətlərin, əlac uşaq idi. Gedən kimi də imtihanlarım verdi, qəbul oldu məktəbə. Belə də getdi hərbiyə. Bir də bir cənab prezident dəfnində sizlə əlaqə saxladı. Nələr dedi, hansı sözlərini bildirdi? Mən cənab prezident dedi, ana sizin balınız şəhərdə olub. Allah rəhmət eləsin, biz onun qanını yerdə qoymayacaq, heç vaxtı, biz də çalışırıq, onun qanını yerdə qoymayacaq. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı. Mənim sevgilim vardı. Ama mən şəhid oldum, yerim gözəldi, tək ağlama.